lazım. Demə iş formaları var. Demək 4 dənə bizim iş formamız var. Birincisi fərdi iş gəlir. Fərdi iş formasının təbii ki, faydaları da, hər bir iş formasının faydası da var, çatışmazlığı da var. E, yəni müsbət tərəfi də var, mənfi tərəfi də var. E, müsbət tərəfdə odur ki, bax fərdi iş uşaq tək başına oturub işləyir burada. Yəni bu fərdi daxili intellektə malik olan, ə, həmçinin metaqognitiv biliyi yaxşı inkişaf etmiş metaqognitiv biliy bilirdisə Nə, nədir? Uşaq özünü tanıyır, öz mənfiillərini, müstətdərlərini bilir, bilir necə öyrənmə bacarığı var. Məsələn, bu dərsi necə öyrəsi yaxşı qəbuluya bilər və s. Yəni bu cür intellektə, bu cür biliyə sahib olan uşaqlar üçün daha uğurludur fərdi iş görməsi. Amma təbi ki bunun çatışmazlığı da var ki, əgər sinifdə şagird sayı çox olarsa, məsələn 30, 35, 40, belə şagird sayı olan siniflərdə necə isə fərdi işlə məşğul olsun. Fərdi işlə məşğul olmaq olar. Məsələn maksimum maksimum 15. 15 də çoxdur əslində, amma indi nəzərdə tuturuq ki, məktəblərdə əslində 15 şagird olmur da. Çox olmalıdı. Məsələn, 20 nəfərdən əslində 15-14 uşaq olanda sinifi parçalayıdılar. Hərəsini bir sinifə bölürlər. O siniflər qrupu. Çünki 20, 21 olmalıdı ən azı. Yəni fərdi işin çatışmazlığı odur ki, uşaq sayı çox olanda həyata keçirmə problemli olur. Zaman baxımından sərf eləmir axdılar. Hər uşağa vaxt ayırda bilmirsiniz. Ona görə çatışmazlığımız bu, bunla ibarətdir. Qeydləndirilməsi də təbii ki, fərdi şəkildə aparılır. Həm müəllim qiymətləndirə bilər. Və qiymətlərin fərdi müxtəlif şəkildə aparılır. Həm müəllim qiymətləndirə bilər, həm də uşaq özünü qiymətləndirə bilər. Yaxşı, məhəmməd şagirdlər məsələn əli ilə vəli fərdi işləyib, əli vəlini qiymətləndirəcək. Vəli də əlini qiymətləndirir. Yəni oxuyub onun nə yazdığını ona qiymətləndirir qarşılıqla qiymətləndirmədir. Yaxşımı? Təbii ki, zəyh güclü tərəflərinin uşaq özü müəyyənləşdirə bilər. Nələrə diqqət yetirməli olduğunu öyrənir. İnkişaf səviyyəsini uşaq özü izləyə bilər və s. Yaxşım. Və təbii ki də, əgər biz qarşılıqlı qiymətləndirmədən danışdıq, çagirdin özünü qiymətləndirməsindən danışdıq. Bu da, yəni obyektiv şəkildə aparılmalıdır. Meyarlar əsasında aparılmalıdır özünü qiymətləndirmə və qarşılıqlı qiymətləndirmə. O deməkdir ki, məsələn, hə, məsələn, Həsəmin dostumdur, amma Vəli ilə mən dost deyiləm, hə, Vəliyə pis yazım, Həsənə yaxşı yazım, yox. Bu obyektiv olmadı. Yəni o qiymətləndirmələr hamısı meyarlar əsasında olmalı və obyektiv şəkildə şəkil olmalı. Fərdi üçün müsbət və mənfi cərləri öyrəndik. Cütlərlə iş forması da, yəni iki nəfərin, bax yəni iki nəfərin partiya yoldaşlarının və sair cütləşib bir yerdə bir yəni tapşırığı yerinə yetirməkləri, bir yerdə bir-birinə. Əslində cütlərlə iki müsbət tərəfi daha çoxdur. Niyə görə? Uşaqlar ə, həm birlikdə öyrənirlər, həm də məsələn, bu uşaq, bu qız bilmirsə, bu oğlan onun bilmədiyini ona izah edəcək. Yəni bir-birindən öyrənə bilərlər. Yəni o işləyəndə, bu soruşuruşu asan necə elədin? O da onu izah eləyir. Bir-birinə bölüş, fikirlərini bölüşə bilərlər. Qarşılıqlı fikir mübadiləsində olurlar. Bir yerdə problemi həll eləyirlər, birgə çalışırlar və s. Yəni burada əməkdaşlıq, yoldaşlıq formalaşır, ünsiyyət qurma bacarığı formalaşır, düzdür? Öz sinif yoldaşının yol ö, empatiya qurmaq isi, unu dinləməy mədəniyyəti, onun intellektinə belə deyirəm hörmətlə yanaşmaq mədəniyyəti bunlar formalaşır uşaqda. Üstlərlə iş zamanı. Mənfi tərəfləri də var. Bax məsələn bu uşaqlardan biri, məsələn bu uşaq, bu uşaq, bu qızla yola getmir. Hoş gəlmir o qızdan. O zaman uğursuz alınacaq uğursuz olacaq. Yəni effektiv iş işləyə bilməyəcəklər. Hələsi ayrı, əslində fərdi işə çevriləcək. Bu deməli demişdim, bilən sənə qulaq asmaq istəmirəm. Bu dediyim ki, mən də istəsənə dünənəndən qulaq asmaq istəmirəm. Başlayacaqlar hələsi əslində cütlərlə iş bir yerdə işləməli idilər amma təbii ki. Və həmçinin də əgər e, qarşılıqlı rəy verə bilmirlərsə bir-birlərinə, bir-birlərini dinləyə bilmirlərsə, onda da problem yaranacaq ortada. Yaxşı. Yəni əsas problemi bundan ibarətdir. Bu qruplarla danışdır. Hə, sonra ə, demək, qruplarla da iş formamız var. Qruplarla işlədikcə uşaqlarda ə, uşaqların belə deyək, bilik bacarıqlarını tətbiq eləyə bilməsi üçün daha çox şərait yaradır bu qruplarla iş forması. Uşaqlar öz biliklərini fərqli fəaliyyətlər üzrə həyata keçirə bilərlər. Təbii ki, burada da bir-birindən öyrənmə olur mütləq şəkildə. Məsələn, qruplarla iş o deməkdir ki, ancaq güclü şəxslər bir qrup, zəifləri bir, ortalar elə olmaz. Hər qrupda güclü, orta və zəif olmalıdır. Bu mütləqdir. Düzsünüzmü? Çünki zəiflər ortalardan, ortalar güclülərdən, bunlar bir-birlərini növbərlə, bunlar bir-birindən əməkdaşlıq etməli, ünsiyyət qurma bacarığı olmalı, bir-birlərinin öz təcrübələrini bölüşməlidirlər. Qruplarla işin müsbət tərəfləri bunlardır. Satışmazlığı da var, təbii ki. Satışmazlığı nə deməkdir? Məsələn, bax burada təyənən qız var, arxada. Və o, o qız kitabçın qrupla işlər az iştirak edir. Fəal deyil. Məsələn, bu 3 uşaq, 4 uşaq aktiv iştirak edir, o aktiv deyil. Onda nə olacaq? Onda qrupla iş Yəni demək olar məsələn o qrup qalib olanda avtomatik qovşaq da qalib olmuş olur amma o qrup axı uşağın sayəsində qalib olmuyor. O bu uşaqlara biraz şey olur da o haqqına girmək kimi olur. Və təbii ki fikir ayrılığı da ola bilər. Məsələn bu 2 nəfər deyir ki mən belə yazacağam, belə deyirəm. Bu 2 nəfər deyir ki yox mən belə deyirəm. Vəlim özü kiçincibudur. Bir-birinə hörmət göstərməməyi, bir-birini dinləməməyi, şey, yəni hər öz bildiyini eləmə, egoistlik, yəni bu burada ortaya çıxır. Mən deyirəm ki, Vəli deyir ki, yox, mən bunu yazacağam, bunu edəcəm. Bu mənim dediyim düzdür. Həsən də deyir ki, yox, mənim dediyim düzdür. Və bu zaman artıq fikir ayrılığı formalaşır. O da onda da problem çıxır ortada. Düzdür? Hə, yəni qruplarla işin fərdi cəhətləri bunlardır. Həmçində bayaq dedim ki, bu, bu uşaq məsələn az iştirak edilsə, məsələn bunların hamısına 5 yazırsam, qrup qalib olduqdan sonra ona da 5 yazanda artıq nə olur? Artıq yəni ədalətsizdir. O buslular narazılıq eləyəcəklər ki, müəllimə o iştirak eləmədi. O heç bir suala cavab vermədi. Heç bir şey görmədi. O niyə 5 alır? Başa düşdün? belə bir problem də çıxır ortaya. Sonra nə ola bilər? Rəqabət məsələ, rəqabətə görə problemlər çıxa bilər. Bir də ki səs olur. Qruplarla işdə səsçi yarana bilər. Təbii ki bu səsçi biri var, xor üzərində olsun. Yəni bazar açmaq əməli başdır. Boş-boş danışmaq. Biri də var ki, yox. İndi üçüzardır da, indi uşaqlar nəyisə bölüşürlər, bibillərlə, ondan-ondan plan şey soruşub, bundan plan şey. O üçüzar səsçidir, amma qruplarla iş, məsələn, gələcəkdə dərslərinizdə quracaqsınızsa, bu səsçinin qarşılığını almağın bir yolu var. Çünki səs çox olanda istərsəmiz müəllimin özünü də başağdır. Başağlıqla çıxır dərslər. Yor, özünü yorğun hiss edirsən, çünki saçıt olməkdən yorulursan. Həmçində çox səz adam başınağdır da hamı deyən cəmlərdir. Onun bir yolu var. Məsələn, belə bir şərt qoyurdan əvvəlcədən ki, hansı qrupdan çox səç gələrsə, yəni hündürdən danışılma olarsa, cavabı səslə şəkildə yüksəkdən demək ola. Belə hallar olarsa, həmin qrupdan 1 bal silinəcək. O belə alanda balın dərdindən hamı sakit olur. Yəni pıçıl-pı ilə danışırlar aralarında səs olmur. Rahat şəkildə sən də işi görə bilirsən. O belə bir şərt də qoymaq olar. O səs-cüyün qarşısını almaq üçün. Hə, sonra, ə, sonra qrupla işin belə deyə, müsbət tərəflər, danışıq növbəsini gözləmək, bir-birini sonacən dinləmək, bir-birinizin şəxsində deyil, ideyalarına fikir bildirmək. Yəni məsələn, sən o şəxs cəhətdən ondan yola getmirsən, amma onun dediyi ideya, fikir doğrudur. Yəni onun ideyasına fikir bildirirəm. Onunla xoşun gəlmirsə, o demək deyil ki, onun dedikləri də səhv olmalıdır. Bir-birinizə də yardım, kömək etməlisiniz. Yaxşı? Sonra bütün sinifləş, yəni kollektivlə iş görməsi. Bunun faydası odur ki, bütün sinif iştirak edir. Yəni hərmə öz ideyasını, öz fikrini bölüşə bilir. Həm bütün uşaqlar prosesə cəlb oluna bilər, düzdür? Amma çatışmazlığı da odur ki, ə ya bəzən olur ki, məsələn, ancaq fəal uşaqlar istə, tutaq ki, qabaq pardaş, partaqlar, partaqlar istəyir və gedir. Tutaq ki, bu arxa partaqlar şagirdlərdir. Onlar iştirak etmir, sakitdirlər ya cavab vermir. Və vaxt uçan, tutancaq uşaqlar, passiv uşaqlar diqqətdən kənar qala bilər. Sonra sinifin idarə edilməsi zəif olsa, səs-küy yarana bilər, səs-küy ala bilər onda, yəni xaos olarda. Onda təbii ki, artıq mövzunu daha dərinə öyrənməsən bir qədər problem yaranacaq, amma hər halda bütün siniflərlə də müəllimin düzgün qaydaları olarsa, onu da idarə etmək rahat olar. Rahat olar. Yaxşı. İş formulları bu qədər. Çətin gəlmədi sizə? Əgər çətinlik mənə elə gəlirsə, hamımız iş forması haqqında müəyyən məlumatda belə deyildi, mələk idi. Həmçinin sual-cavab müzakirəsinin prosesi var burada burda sual-cavab prosesinin təşkilində mütləq şəkildə yaddaş və anlamanı yoxlayır. Tə, uşaqları təhsil prosesinə cəlb eləyir, öyrənməni qiymətləndirmək, başa düşürüb tətbiq etdiyini yoxlamaq, uşaqların fikirlərini digər şagird yoldaşları ilə bölüşməyə imkan vermək və s. yəni həmçinin uşaqların hər hansı bir mövzunla bağlı fikirlərini öyrənmək. Yəni sual-cavab əsnası, yəni bütün bu prosesində bütün bunları görürsən. Yəni sualçıya bən çox bu məqsədlər üçün istifadə olunur. Yaxşımı? Qapalı sualınla açıq sualın da fərqini bilirsiniz. Qapalı sual bəli, xeyr cavabıdır. Məsələn, deyirsən, ə, bu düzdür, plan şey nədir? Bəli, xeyr deməlidir. Bu düzdür, bəli, xeyr və ya da Bakının Azərbaycan paytaxtı adıdır. Bakı isminin nə, ism nəyə bildirir? Əşyanadı. Həm də eyni cavabı verəcək. Başa düşdünüz? Yəni bunun bu qaydadır, bu məlum olan bir şeydir. Bu hamiya məlumdur. Bu həm Əli, Vəli, Həsən hər üçü də eyni cavabı verəcək. Amma açıq tipil sual odur ki, ə, sən problem yönlü sual verəsən. Uşağı şərhləri müzakirəyə cəlb edə biləsən. Məsələn, falan əsəri oxudunuz plan obrazın yerində olsaydınız nə edərdiniz? Və ya yoxsa da əsərin sonu belə bitməsə, elə bitsə nə olardı? Və ya yoxsa da əsərin sonunu siz necə davam elətdirdiniz? Yaxşımı? Yəni çünki əsas əslində sual-cavab prosesinin özü də ə, o, belə deyirəm, uşaqları diqqətini cəlb etməli, uşaqlarda maraq oyatmalıdır. Yəni qapalı suallar maraq oyatmaz. Yəni qısa konkret cavabları olan belə suallardır. Yaxşımı? Belə.